Ermənistan müharibə əlillərinin sayını açıqladı. Ölkənin Əmək və Sosial Müdafiə Naziri Mesrop Arikalyanın sözlərinə görə, müharibənin gedişatında yaralanan hərbi qulluqçular hazırda tibbi sosial ekspertizanın sonuncu mərhələsini keçirlər. O qeyd edib ki, ağır yaralanan təxminən 500 hərbiçiyə 1 və 2-ci əlillik dərəcəsi verilib. Onlardan təxminən 150-si 1-ci dərəcəli əlildir. Müharibə zamanı daha 500 nəfər yüngül xəsarətlər alıb və onlar 3-cü dərəcəli əlil sayılırlar. Ümumilikdə 1000 vətəndaşa müxtəlif əlillik dərəcəsi verilib deyə nazir bildirib.